Səməd Vurğunun Komsomol poemasını oxumusunuz və ya həmin əsərin motivləri əsasında çəkilən 7 oğul istərəm filminə baxmısınız. Filmin ən təsirli səhnələrindən biri Sarı Şəmistandan Bəxtiyara məktub gətirilməsi epizodudur. Bəxtiyar sizsiz? Sarı Şəmistandan sizə məktub var. Buyurun. Sizə məktub var. Oxu. Bəs orada adı çəkilən Sarı Şəmistan əslində kimdir? Şəmistan Mahmudoğlu Əyyubov 1895-ci ildə Qazax qəzasının Daşkəsəmən kəndində əkinçi ailəsində dünyaya gəlib. 1918-ci ilin oktyabr ayında 23 yaşlı Şəmistan Bolşevik partiyasının üzvü olur. 1924-cü ildə banditizmə qarşı mübarizənin fəal iştirakçısı kimi tanınır. İnqilabın məzlum xalqlara səadət gətirəcəyinə inanan Şəmistan Əyyubov könüllü olaraq Qızıl Ordu sıralarına qoşulur. Zakaspi, Əndican və s. cəbhələrdəki döyüşlərdə iştirak eləyir. 30-cu illərdə Qazax rayonu partiya komitəsinin katibi, Yevlax pambıq zavodunun direktoru, Biləsuvar rayon Zəhmətkeş Deputatlar Soveti İcraiyyə Komitəsinin sədri, Azərbaycan Toxucular İttifaqının sədri kimi məsul vəzifələrdə çalışır. 1937-ci ilin repressiya dalğası komissar Şəmistan Əyyubovun da qapısını döyür. SSR Ali Məhkəməsinin Hərbi Kollegiyasının səyyar sessiyası onu millətçilik fəaliyyətində günahlandırır və birinci kateqoriya ilə güllələnməyə məhkum eləyir. 1937-ci il yanvarın 5-dən 6-sına keçən gecə Şəmistan Əyyubov güllələnir.